səhər biz bu səsə ayılırıq. Hər səhər biz bu ətri duyuruq. Rahatlıq, doğmalıq, əmin amanlıq gətirən bu səslə günümüz başlayır. Daha biz həyatımızı yaşıl yarpaq adlanan, həyat rəmzi sayılan çaysız təsəvvür eləmirik. Çay bitkisinin vətəni Çinin Yunnan vilayəti sayılır. Rəvayətə görə, becərilmə tarixi eramızdan bir neçə min il əvvələ Çin imperatoru Shen Nunchunun hakimiyyəti dövrünə düşür. Eramızın 350-ci ilindən becərilən çay bitkisi əvvəlcə Asiya ölkələrinə, sonradansa Avropaya, Afrikaya, Cənubi Amerikaya və nəhayət Avstraliyaya geniş yayılıb. Coğrafi baxımdan çayın yayılması əsasən 18-ci və 19-cu əsrlərə aid edilir. Rusiyada çay haqqında təsəvvür isə 16-cı əsrin ortalarında yayılmışdır. 1638-ci ildə Monqol xanı Rus çarına 4 pud quru çay göndərmişdir. Rusiyada ilk çay kolları 1817-ci ildə Kırımda Nikitinski nəbatət bağında əkilib. Lakin torpaq iqlim şəraitinə uyuşmadığından heç bir nəticə alınmayıb. 1842-ci ildən çay Suxumi nəbatət bağında becərilməyə başlayıb və qısa müddətə Qafqazın Qaradəniz sahili ərazilərinə yayılıb, oradan da Azərbaycana gətirilib. Yer kürəsində 1 milyon 500 min hektar çay əkin sahəsi var, 1 milyon 234 hektarı Asiyada, 147 min hektarı Afrikada, 47 min 560 hektarı Cənubi Amerikada yerləşir. SSR məkanında çay əkin sahələrinin ümumi miqdarı 76,8 min hektar olub. Bunun da mühüm bir hissəsi Azərbaycanın payına düşür. Dünyada çay istehsalına görə birinci yeri Hindistan tutur. Burada 490 min ton quru çay istehsal olunur. Çində 333 min ton, Şri Lankada 217 min ton, İndoneziyada 43,5 min ton, Yaponiyada 94 min ton, Pakistanda 24, İranda 10 min ton. Keçmiş SSR məkanında Respublikamız quru çay istehsalına görə İkinci yeri tuturdu. Dünya miqyasında adam başına çayın kilogram hesabı ilə işlədilmə miqdarı belədir. İngiltərədə 4,2 kilogram, İrlandiyada 3,45 kilogram, Yeni Zelandiyada 3, Avstraliyada 2,9, Kanadada 1,7, Yaponiyada 0,9, Amerika Birləşmiş Ştatlarında 0,43, keçmiş Sovetlər Birliyində 0,35, Hindistanda 0,23 kilogram. Respublikamız keçmiş SSR məkanında çay istehmalına görə birinci yeri tutub.
çay bizim məişətimizə elə daxil olub ki, çaysız biz dolana bilmirik. Başımız ağrıyır, canımız ağrıyır. Çaysız özümüzü yorğun hesab edirik. Bir yerə gedirik, hökmən bizim qağımıza çay qoyurlar. Toylarımız çaysız keçməz. Çayımızın adı var, yar yar, ətirli xoş dadı var, yar hey. Çayda bizim qızların yar yar, canlarının odu var, yar hey. Nəğmədə havayla oxuyurlar bunu. Çayımızın adı var, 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 ətirli xoş dadı var, var hey. İnsanın əsəb sisteminin sakit olunmasını çayla necə izah etmək üçün mən Alman Universitetinin Münxində aparılan tədqiqatı sizin nəzərinizə çatdırmaq istəyirəm. Bir vətəndaşı çağırıb ona 100 qram araq verirlər. Bu beynin normal fəaliyyətidir. 100 qram araq verəndən sonra bu beynin fəaliyyətini yoxlayırlar, bunun iş qabiliyyəti necədir. 100 qram araq içəndən sonra beynin fəaliyyəti düşür normadan aşağı. 1-2 saat yarım ərzində normadan aşağı fəaliyyətdə beyin işləyir. İkinci halda bir demək ki, fincan pivə verirlər. Bilirsiniz də, alkoqol içkisinin tərkibində 5% qədər spirt var. Bunu verəndə də yoxlayırlar bir qrup adamlarda. Bunlarda 10-15 dəqiqə beynin fəaliyyəti yaxşılaşır, sonra da yenə də bunun fəaliyyəti normadan aşağı düşür. Üçüncü halda bir fincan çay verirlər. Yaxşı dəmlənmiş bir fincan çay verirlər. Bir fincan çayın təsirini nəzərə atın, görün nətər olur. Həmən dəqiqədən başlayaraq beynin fəaliyyəti normadan 25-30% demək yüksəkdə inkişaf edir və 1 saat yarım, 2 saat müddətində beynin fəaliyyəti normadan daha yaxşı inkişaf edir. Burada onu göstərir ki, yəni bütün bu üçü də içkidir. Biri qəti tam spirtli içki, araqdır. İkincisi, tərkibində nisbətən az olan içki pivədir. Yəni, spirt 5% olan pivədir. O, birində isə çaydır. Bax, bu baxımdan da bizim dediyim kimi bütün belə diplomatik danışıqlarda, toy məclislərində, elə yasların özündə də biz çayları veririk, çaydan istifadə olunur. Və beləliklə, insanlar çay içməklə çay bitkisi həm məhsulunun nə cür istehsalını nəzərə alır və ondan istehsal olunmuş çayı nəzərə alır və son mərhələdə çayı içib və bununla da özlərinin gümrah olmasını elə birbaşa bu danışıqda hiss eləyirlər.
Respublikamızda çay becerilmesine 1900-cü ilde torpaq sahibi Novoselov başlayıb. İndiki Bürcəli və Alekseyevka kəndlərinin ərazisində. O çay toxumunu 1896-cı ildə Çakvadan gətirib və 200-ə yaxın çay kolu becərib. Rusiya Subtropiki jurnalında 20 illik təcrübəsini o belə şərh edir. Lənkəran subtropik zonasında çayın geniş sənaye istehsalına başlamaq mümkündür və bu, böyük gəlir gətirə bilər. O, çayın digər subtropik ərazilərimizdə becərilməsinə də təşəbbüs göstərmişdir. Tədqiqatçı Begiçev yazır ki, 1884-cü ildə Vedenskinin bağından Zaqatala vilayətinə bir neçə çay kolu göndərilib və onlar orada iqlim torpaq şəraitinə əla uyğunlaşıblar. Zaqatalada çayın becərilməsi 1890-cı ilə təsadüf edir. Çaydan ən qədim zamanlardan şərqdə xalq təbabətində geniş istifadə olunur. Onun müalicəvi əhəmiyyəti və möcüzəli təsiri 20-ci əsrin ortalarında öyrənilməyə başlanıb. Kyot Universitetinin əməkdaşları Teiji Ugun və Ensi Hayashi əsaslı tədqiqatlardan sonra belə qərara gəliblər ki, çay nüvə partlayışı zamanı orqanizmi radioaktiv izotoplarla zəhərləyən strontium-90-ın təsirini azaldır. Şüa xəstəliyinin müalicəsində çayın tərkibindəki katexinlərin rolu böyükdür. Katexin preparatı nefrit, xroniki hepatit və hipotoniya xəstəliklərinin müalicəsində müvəffəqiyyətlə istifadə olunur. Ciyərin, dalağın fəaliyyətini gücləndirir, qanı vitaminlərlə zənginləşdirir, beyin damarlarının oksigenlə qidalanmasını, beynin fəaliyyətini və düşünmə qabiliyyətini artırır.